Axşamınız xeyir, xəbər var efirdədir. Bugünkü buraxılışda sizə bir şad, bir də bəd xəbərim olacaq. Amma bu dəfə mən ənənəni pozub, birinci şad xəbərlə sizi sevindirib, sonra qanınızı qaraltmayacağam. Çünki təzəlicə oxumuşam ki, insanların axırıncı eşitdikləri xəbər onların əhval-ruhiyyəsinə daha çox təsir edir. Yəni, birinci xəbərin nə qədər yaxşı olmasından asılı olmayaraq, insanlar gün boyu əsasən ikinci, bir balaca bəd olan xəbərin haqqında daha çox düşünürlər. Mən isə istəyirəm ki, xalqımızın əhval-ruhiyyəsi həmişə yüksək olsun. Öz aramızdır. Elə bil, sonuncu cümləm biraz Heydər sayığı oldu, amma olsun. Əsas odur ki, mən bu xoş arzunu ondan fərqli olaraq səmimi şəkildə dilə gətirirəm. Belə də ki, sabah ölüb eləsəm bir plakatın üstünə Türkəl Azərtürk demişdir. Mən istəyirəm ki, xalqımızın əhval-ruhiyyəsi həmişə yüksək olsun yazıb, bu plakatı lap Cəlilabadın girişinə də yapışdıra bilərsiniz, niyə də olmasın ki. Əgər Cəlilabaddan 70 km o tərəfdə yerləşən Lənkəran şəhərinin girişinə Heydər Əliyevin "Mən istəyirəm ki, mənim xalqım həmişə çay içsin" yazılmış plakatını dikmək olursa, deməli, mənim də dediyim bu cümləni bir balaca plakata yazıb onu Cəlilabadın girişinə dikmək olar. Neysə, bu söhbətlər sonranın söhbətlərdir, sadəcə olaraq bəd xəbərə də zarafatla giriş etmək istədim. İndi isə keçək əsas məsələyə. Yanvar ayının 15-də Balqaristanın baş naziri Boyko Borisov Azərbaycana rəsmi səfər edib. Dünən isə o, İlham Əliyevlə görüş keçirdi və hər iki dövlət rəsmisi sonda mətbuat konfransında çıxış edərək görüşün detallarını aydınlıq gətiriblər. Bu zaman isə İlham Əliyev bildirib ki, bəs bundan sonra SOKAR Bolqarıslanı da qazla təmin edəcək, baxmayaraq ki, Azərbaycanın özü tam qazlaşdırılmayıb. Məsələn, Sabirabaddan Həbibə Mehraliyeva adlı bir dinləyicimiz yazır ki, 21-ci əsrdə camaatın kosmosda otel dikdiyi bir vaxtda biz Sabirabadda qanı qiymətinə odun alıb qızışırıq, Sabirabadda nə qaz gəlir, nə də su. Maraqlısı isə odur ki, bu qaz Balqarıstana havayı verilməsə də xeyli ucuz qiymətə veriləcək. Qısası, Balqarlar bizim ölkənin mavi yanacağını siravi Azərbaycanlılardan daha aşağı qiymət alacaqlar. Bu alışverişdən gələn pul isə düz neftin pullarının yanına, yəni İlham Əliyevin cibinə gedəcək. Deyəcəyim, bəd xəbər bundan ibarət idi. İndi isə keçirəm şad xəbərə. Vətəndaşlar tərəfindən itkin düşdüyü ehtimal edilən, hətta bəzi yazarların haqqında itkin nazir adlı əsər yazdığı Azərbaycanın 83 yaşlı baş naziri Artur Rəsizadə nəhayət ki, tapılıb. Belə ki, o yanvar ayının 15-də cənab Borisovu qarşılayıb, səhəri gündə Heydər Əliyev adına hava limanından onu Balqarıstana yola salıb. Yola salma mərasimində çəkilmiş video kadrlardan isə belə görünür ki, ayaqları artıq yoldaş Rəsizadənin sözünə baxmır. Amma adamın ağzı hələ ki söz tutur və o pis, yaxşı, rus aksenti ilə Azərbaycanca zarafat edə bilir. Məsələn, o yanında gəzənlərdən birinə belə ilişir. Eldar, çox oturacaq burada, gedək də, bəsdir day. Bəli, ardınca Eldar Artur müəllimi götürüb aparır. Şahidlər isə deyirlər ki, Artur müəllim avtomobilin yanına çatanda nəsə birdən ayaq saxlayır və telefonunu cibindən çıxarıb, elə həmin Eldara, Eldar, al bu mesajı oxu deyir. Eldar da mesajı oxuyur. Artur müəllim, yuxarıdandır, Əzrail əleyhissalam yazır ki, Artur müəllim, o kresloda çox oturacaqsınız, gedək də, bəsdir day. Sonradan Artur müəllim avtomobili oturur və sürətlə ərazidən uzaqlaşır. İndi onun harda, nə işlə məşğul olduğunu isə hələliyə heç kim dəqiqləşdirə bilmir. Heç Əzrail də. Да седнем преди полет. Присядем перед рейсом. Перед рейсом. А мы сейчас займемся тогда посадкой. Кабин пассажирик. Только без паспорта. Но без паспорта. И без билета. И без билета. Наргиз оларда. Да? Наргиз оларда. Посланочка на душу. Пошло, да, пошло. А что вы здесь?
Колку ще стоиме така? А колку ми будем сидеть? Не знаю. Я сам здесь гост. Да. Сельма? На годов туда же вы? Эльдар Мазмин здесь. Он хочет, чтобы пассажиры ваши шли. Эльдар Мазмин. Эльдар, чего туда же вы? Эльдар Мазмин. Кидай, дай бести, дай дал. Sen için ne? Sen için ne? Gidelerde. Daha da. Gide. Söyle. Просим пассажиров потихоньку пройти самолет. А думаю, можно селфи с вами? Можно сфотографироваться с вами? Селфи да с вами? Можно? Давай, ладно. Можно. Большое спасибо. Она сам может. Ну, правда, садник. Deyirlər, Əzrail əleyhissalam Artur müəllimi axtarır, tapa bilmir. Məncə isə o axsaqqalı yaxşı axtarmır, bəlkə də heç vaxtı yoxdur onu axtarmağa. Çünki indi 83 yaşlı Artur müəllimin baş naziri olduğu ölkənin gənc vətəndaşları onu rahat buraxmırlar. Harda olsa özləri gəlib onu tapıb, boğaza yığırlar ki, o bezib sonda onların canını alsın. Belələrindən biri də 2 gün əvvəl metronun Qara-Qarayev stansiyasında borca görə özünü qatarın altına atıb. Yeri gəlmişkən, indi qatarın altına tullanıb intihar etmək də dəbə düşüb. Artıq bu həftə ərzində ikinci adamdır ki, həyatına bu yolla son qoyur. Ötən buraxılışlarda mən intihar məsələsi ilə bağlı geniş danışmışdım. Və bildirmişdim ki, hökumət bu intiharlardan nəticə çıxarıb, insanları intihar həddinə gətirib çıxaran səbəbləri aradan qaldırmalıdır. İndi güya kişilər fikirləşib, axtarıb, çıxış yolu tapıblar. Belə ki, deputat Aydın Mirzəzadə, Milli Məclisdə bu intiharlardan dəhşətə gəldiyini, üzüldüyünü vurğulayaraq təklif edib ki, metroda baş verən intihar hallarının qarşısının alınması məqsədi ilə hökumət platformalarda bütün xətt boyu şəffaf şüşə çəkməlidir, ciddən belə deyib. Mənim isə bu ağlın yiyəsinə deyəcək o qədər də çox sözüm yoxdur, qısaca onu deyə bilərəm ki, bu intiharların qarşısını almaq üçün platformaları, dağları, dərələri, gölləri hasarlayıb, benzinin, kibritin, kəndirin, zəhərin satışını dayandırmaq lazım deyil. Sadəcə olaraq millətin qanını içməkdən, ölkənin sərvətlərini talamaqdan vaz keçmək lazımdır. Məsələn, Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə kimi adamlara dövlət büdcəsini talayıb, nəvəsinin toyuna 400 min dollara Türkiyədən müğənni gətizdirməyə imkan verməmək lazımdır. Yox, əgər bunu bacarmırsınızsa, vicdanınızla kompromisə gedib bu kimi hallara göz yumursunuzsa, hətta özünüz də o adamlardan biri olmağa qərar verirsinizsə, onda heç olmasa sərsəm-sərsəm danışıb cəmaatın əsəblərini çorlamayın. Yəqin İlham Əliyevin tez-tez özünü nümunə göstərdiyi çıxışlarına rast gəlirsiniz. Məsələn, o nazirlərə özünün təvəzzökarlığını, gənclərə siqaret çəkməməsini nümunə göstərir. Amma bu heç də İlham Əliyevin gənclərə can yandırmasından irəli gəlmir. Sadəcə olaraq adam söhbət edir özü üçün. Düşünün, gənclərə can yandıran adam Azərbaycanda gənclərin həyatını məhv edə biləcək kazinoların qeyri-qanuni fəaliyyətinə şərait yaradarmı? Əslində, gənclərə can yandıran biri şərait yaratmaz, amma İlham şərait yaradıb, özü də lap yüksək səviyyədə. Haradasa nazir şeyx səviyyəsində, belə ki, bu kazinolardan biri Şamaxinkada açılıb və bu Manchester adlı kazinoya nəzarət etmək vəzifəsi Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanova tapşırılıb.
Bəlkə də əslində bu kazinoların nə Allah şükür Paşazadə ilə bir əlaqəsi var, nə də ki, Cavid Qurbanovla. Amma vaxtilə Heydər Əliyevin, İlham Əliyevin ucbatından qapatdığı kazinoların bugün yenidən fəaliyyət göstərməyə başlaması, bununla bağlı heç bir tədbirin görülməməsi adamlara belə düşünməyə və deməyə əsas verir ki, bu kazinoların arxasında nə imkansa məmur elə lap prezidentin özü dayanır. Mən isə inanıram ki, o bu yaxınlarda kazinoların fəaliyyətinə qanunla icazə verib, bir kazinonun açılışında da belə deyəcək. Mən özüm bu oyunları oynayıram, bütün gənclərə də tövsiyə edirəm. Uşaqlar belə oyunlar var sizlərdə. Bu oyunda bu kazino kimi də deyil. Hələ əvvəl burada yardım bir şey eləmək lazımdır da səhvələm. Hə, burada açıdırma. O kasıda. Siz məşğul etsinlər. Bu şey, burada da oynamaq olar. Hayır, pasif olun. Bura, buradan almaq lazımdır nəsə oynamaq üçün, yoxsa necə? Ha. Aha. Mən indi sizin internetdə oynamışam, bu şeydə, proqramlarda olur, bu Zynga Pokerlər. Yəni, və sizdə necə olur, necə oynamaq olar? Bəli, bəli, yadından düşürüm, amma oynayırım. Məsələn, çoxdan da uşaqlar dedilər ki, təzə yıla, təzə olur, değil mi? Təzə. Bir aydan çox, təzə də. Bir aydan çox? Ha, mənə uşaqlar dedilər, bir aydan mən dedim, təzə yıldı. Bizdə yox idi, deyək ki, Gürcistanda oynayırdı. Orada əməli normal idi. Yox, yox, dincəlirəm çox da, yayda gedirəm. Orada normal idi. Yazarsınız daha bu oyun için. Bugünlük də bu qədər. Mən sizinlə cümə gününə qədər sağollaşıram. Çətin də olsa o vaxtacan çalışın, salamat qalın.